بسم الله الرحمن الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله. أما بعد, soruşulan məsələlərdən biri odur ki, deyirlər, bugün bəzi hicablı qadınlar və yaxud da niqablı qadınlar ictimai kafelərə gedirlər, restoranlara gedirlər. Bu nə dərəcədə doğrudur? Bilirsiniz də, ictimai deyəndə bugün bildiyimiz kafelər, hansının içinə girsən, əksəriyyətində bəlkə də musiqi var. Kişi qadına, qadın kişiyə baxır. Siqaret çəkirlər. Bir niqablı qadın sizcə, iffətini qorumaq üçün, namusunu qorumaq üçün niqab taxmış bir qadın, belə bir yerdə gedib yemək yemək, içmək içmək nə qədər doğrudur, qardaşlar? Doğrudur mu? Doğru deyil bu. Niyə? İki şeyə görə. Birincisi, əgər sən niqab taxırsansa, sən əsas məqsəd odur ki, sənə şərli insanlar baxmasınlar. Sən öz sifətin gözəlliyini, öz cəmalını o pis gözlərdən qoruyasan, iffətin namusunu. Sən gedib, əgər bunu sən möminlərdən qoruyursansa, müsəlmanlardan qoruyursansa, məscidə gedərkən bunu bağlayırsansa, fasiqlar olan yerdə bağlamağın daha da lazımlıdır. Bu birinci məsələ. İkinci məsələ də, İslamı bilməyən insanlar bu məsələyə, qardaşlar, necə pis baxarlar? Dəcəklər niqab taxıb, fil xortumunun altından yeyən kimi, niqabın altından yemək yeyir bu. Daha acılıqdır, yəni ölüm itim söhbətidir ki, da gev evimdə yarım, da niqabımı da açaram, başımı da açaram, əynimdə soyunaram, qəşəng oturub çörəyimi yiyərəm. Yəni illa vacibdir ki, sən orada niqablı oturasan və niqabın altından yəsən, ondan da baxırsan ki, üstü baxı pis günə düşür. Qıraqdan baxanlar da həmçinin lağa qoyarlar ki, bunun niqabına bax, güya bu iffətlidir, niqabı taxıb özdə gəlib burada belə hərəkətlər eləyir. Bu biraz, qardaşlar, həm də İslamı gözdən salmaqdır bu, həm də ləkələməkdir bu. Sanki niqabı lağa qoymuş kimi, sən niqabı cahillərin gözündə lağa qoydurursan. Yəni, sənə niqablısansa yaraşmır bu hərəkət eləmək. Bəzən sizə mən demişəm, misal çəkmişəm, xavarimul murua deyilən bir şey var. Bir müsəlmana, bir möminə yaraşmayan bir şey var. Məsələ, qardaşlar, mən çıxıb orada xütbə verdiyim zaman, məsələ, boks əlcəkləri geyinmək haramdır mı? Boks əlcəkləri geyinmişəm. Nə var ki, haramdır? Haram deyil. Xütbəyə çıxsam boks əlcəklərindən. Nə deyərsiniz? Cəmaat xütbədən çıxıb gedər ki, nədir mənim, yəni, bu xütbə verən, yəni, ringəm çıxıb da bu adam bura. Xütbə verən adama boks əlcəkləri yaraşmır. Məsələ, böyük bir alim, indi bu dövrdə danışıram, məsələ bizim dövrdə, böyük bir alim, məsələ, şəhərin ortasında, burada, baxırsan ki, velosiped sürür. İki təkəri velosiped gedir, məsələ, belə buksavatdadır, belə çevirir, qabağını qaldırır. Haramdır mı? Haram deyil, qardaşlar. Sadəcə bu məqam, yəni o şəxsə bu hərəkət yaraşmır. Bu şey çox önəmlidir. Əgər sən niqab taxırsansa, sənin niqabın iffətin rəmzidir. Və sən bunu o məqsədlə taxırsan ki, sən özünü qoruyasan. Deməli, belə yerlərə getməyin özü sənin problemlidir. Çünki qadın, deyirik ki, şəriətdə var, gəzmək hüququ var. Qadını götürə bilərsən fitnə olmayan yerə, fəsad olmayan yerə, naməhrəmlərin olmadığı bir yerə, təmiz havalara, çörək yeməyə, harisə gəzdirirsən, əlhəmdülillə, yəni qadın o demək deyir ki, həbs eləyib evin içində saxlamalısan. Amma o demək deyir ki, gəzdirməlisənsə, aparıb onu naməhrəmlərin gözünə soxmalısan, niqabla aparıb onu otuzdurub, xortumun altından, niqabın altından yedizdirəsən. Bu şəkildə eləyib niqabı sən cahillərin gözünün qabağında küçümsəmiş, İslamla onların istehza etməyinə səbəb olmuş olursan. Bu baxımdan deyirəm ki, müsəlman daha ağıllı olmalıdır. Eyni zamanda elə hərəkət eləməlidir ki, kimlərsə İslama gülməsinlər, kimlərsə İslama lağ eləməsinlər, kimlərsə deməsinlər bunların durumuna bax, bunların. Çünki bəzi bu şeylərə biz şahid olmuşuq, cahillər tanımışıq,
məclislərdə, bəzi yerlərdə danışıblar ki, bax, buna bax, necə şey eləyir, ona bax, necə şey eləyir. Düzdür, onlara biz başa salmağa çalışırıq ki, yəni qadın təbii ki, niqab taxırsa, o demək deyir ki, yox, ac, susuz qalmalıdır. Yox, elə bir məqamlar olur, təyyarədə gedir qadın, ola bilirsin ki, səfərdədir, ola bilirsin, elə yerdir ki, yemək məcburiyyətindədir. Bəli, o üslubda yemək yeməndə qəbahət yoxdur. Amma qadının ora getməyində zərurət yoxdursa, imenini həm də gedib, həm də bu şəkildə yemək yeməyi, bu artıq ədəbsizliyi gətirib çıxardır, bu artıq hikmətsizliyi gətirib çıxardır. Qısacası, niqab taxan, hicab taxan qadınların kafelərdə, restoranlarda bu şəkildə gedib ictimai cahillərin olan yerdə toplanması və orada biz istirahat edirik demələri, bunlar İslam əxlaqına, İslam tərbiyəsinə, İslam əqidəsinə müxalifdir. Bunların heç biri olmaz, iffətli qadın həmişə fitnə fəsad olan yerdən, günahlar olan yerdən və fəsad əhli olan yerdən uzaq durmalıdır. Bu qadının Allah tərəfindən əmr olunduğu ən önəmli məsələlərdən biridir. Allah bizlərə, bizləri fitnəli şərindən qorusun və iffətli zövcələr nəsib eləsin. Zövcələrdən deyirəm ki, müsəlmanların qadınlarını hayasızlıqdan, iffətsizlikdən, əxlaqsızlıqdan qorusun. Allahu sələmə barik alə nəbinə Muhammed və alə əlih və sahbihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.